Bütün proseslər hazırki kimi davam edərsə, yəqin ki biz SARS-CoV-2 virusu ilə yay aylarında vidalaşırıq. Milli Nöqtəaz trendə istinadən xəbər verir ki, bunu Azərbaycan Tibb Universitetinin professoru Adil Qeybulla deyib. Onun sözlərinə görə artıq Ümumdünya Səhiyyə Təşkilatı pandemiyanın nəzarət altında olduğunu qeyd edib. Azərbaycanda vaksinasiya prosesi çox effektli şəkildə həyata keçirilir. Yanvar ayının 18-dən ölkəmizdə başlanan vaksinasiya prosesi bu şəkildə davam edərsə, martın ortalarında xeyli sayda insanda immun sisteminin formalaşması baş verəcək. Üst rəhbəri də bu yaxınlarda hesabat verərkən dedi ki, biz artıq pandemiyanı nəzarət altına götürmüşük. Mən də hesab edirəm ki, pandemiya artıq nəzarət altına alınır. Sadəcə vaksinlərin dünya üzrə ədalətli paylanılması ən vacib məsələlərdən olmalıdır. Ermənistan Dövlət Gəlir Komitəsi rekord miqdarda qaçaq malçılıq yolu ilə gətirilən heroin aşkarlayıb. Redaktor Nöqtəazın məlumatına görə İrəvanda yerləşən ambarlardan birinə baxış zamanı 33 qutu heroin aşkarlanıb. Yükün ümumi çəkisi 18600 kg təşkil edib. Narkotik maddənin çəkisi qablaşdırma da daxil olmaqla 365 kg-dır. Qarabazarda bu miqdarda heroinin dəyəri təxminən 45 milyon dollardır. İrandan gətirildiyi bildirilən mallar 2014-cü ildən bəri kəşf edilən və bölgədə görünməmiş ən böyük partiyadır. Bir ildən artıqdır ki, dünyanın bir çox ölkəsində olduğu kimi Azərbaycan da COVID-19 virusu ilə mübarizə aparır. Pandemiya dövründə bir çox qadağalar qoyuldu ki, bunların sırasında toyların keçirilməsi də var. Bəs növbəti aylarda toyların keçirilməsinə icazə verilə bilərmi? Redaktor Nöqtəaz sayt olaraq paytaxtın şadlıq sarayları ilə əlaqə saxlayıb, yaxın zamanlarda toy etmək üçün rezervlərin olub-olmadığını öyrənmək istədik. Roman Solun nümayəndəsi bildirib ki, mart və aprel aylarının bütün təqvim günləri tamamilə doludur. İnsanlar toy mərasimlərini keçirtmək istəyirlər, amma hələ ki rəsmi olaraq icazə verilmədiyinə görə tədbirləri dayandırmışıq. Nihalit Şadlıq Sarayından saytımıza bildirilib ki, rezervlər olunub, qarşıdakı 2 ay doludur. Noyabr və avqust aylarına yazılan toylar keçirilib aprel ayına. İcazə olmadığına görə digər şadlıq sarayları kimi biz də toyları təxirə salmışıq. Elite Event Hall-un nümayəndəsi isə hər hansı bir mərasimin keçirilməsi üçün rezerv edilməni dayandırdıqlarını bildirib, buna səbəb olaraq isə toyların keçirilməsinə rəsmi olaraq icazə olmadığını vurğulayıb. Türkiyə-Azərbaycan-Gürcüstan üç tərəfli işbirliyinə önəm veririk. Milli Nöqtəaz trendə istinadən xəbər verir ki, bunu Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu Türkiyə və Gürcüstanın Xarici İşlər Nazirlərinin mətbuat konfransında deyib. Gürcüstandakı hökumət dəyişikliyi səbəbiylə təxirə salınan üç tərəfli görüşümüzü yenidən keçirməyi planlaşdırırıq. Qafqazda sülh və barış bizim üçün önəmlidir. Necə ki Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyiriksə, eləcə də Gürcüstanın ərazi bütövlüyünü dəstəkləyirik. Həmkarları odla oynamamağa çağırırıq. Pravda Nöqtəazın xəbərinə görə bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova Avropa İttifaqı və Amerika Birləşmiş Ştatının Aleksey Navalni ilə bağlı Rusiyaya tətbiq etdiyi sanksiyaları şərh edərkən bildirib. Sanksiyalar barədə qısa olaraq həmkarları odla oynamamağa çağırırıq deyə Zaxarova Facebookda qeyd edib. Xatırladaq ki, ötən gün Avropa İttifaqı həbsdəki müxalif bloger Aleksey Navalniyə görə Rusiyanın baş prokuroru İstintaq Komitəsinin sədri, cəzalara nəzarət üzrə federal xidmətinin rəhbəri və Rosqvardiyanın rəisinə sanksiya tətbiq edib. Amerika Birləşmiş Ştatının Ticarət Nazirliyi isə Aleksey Navalniyin işi ilə əlaqədar 14 təşkilata sanksiya tətbiq edib. Azərbaycan Zəngəzuru güc yolu ilə yox, iqtisadi yolla ələ alacaq. Əvvəl nəqliyyat kommunikasiya əlaqələri qurulacaq. Azərbaycan və Türk avtomobilləri yollardan və dayanacaqlardan istifadə edəcəklər. Cəmaat bunu öyrəşəcək. Onlar yol və yol kənarı infrastrukturun yaxşılaşdırılması ilə məşğul olacaqlar. Redaktor Nöqtəazın məlumatına görə bu fikirləri siyasi ekspert Asif Nərimanlı bildirib. O qeyd edib ki, yaxın illər ərzində ermənilər qonşu kimi yanaşmağa məcbur olacaqlar. Sonra yolların keçdiyi ərazilərə infrastrukturun müasirləşdirilməsi üçün Azərbaycan-Türkiyə investisiyası qoyulacaq. Yük boşaltma məntəqələri, mehmanxanalar və ucuz türk mallarının satıldığı toptan satış mərkəzləri açılacaq. Türkiyədən Azərbaycana gedən mallar çoxaldıqca bölgədə əlavə anbarlar açılacaq. Bu mərhələ normal həyata keçəcəksə bölgədə biznesə pul qoymağa başlayacaqlar. Kapital Azərbaycan və Türkiyənin olacaq. Onlar sahib, ermənilər xidmət edən olacaq. Ekspert bildirib ki, bu illər ərzində Sünük şəhərində azərbaycanlıların sayı artacaq. İqtisadi əlaqələr genişləndikcə Azərbaycan və Türkiyə pasportu bölgəyə ayaq açacaq və bu pasportları daşıyanlara əlavə güzəştlər ediləcək.
Xəstəlik var, amma bunu siyasiləşdiriblər. Bunu Pravda Nöqtəzi açıqlamasında Milli Məclisin deputatı Aqil Abbas deyib. Deputat bildirib ki, Hande Harmanca ölkədən çıxıb getsə, Azərbaycanda xəstəlik qalmayacaq. Ümumiyyətlə üstü ləğv etsələr, dünyada heç bir xəstəlik tapılmaz. Koronavirus testindən keçənlərin təxminən 2-2,5%-ində virus aşkarlanır. Test sayına nəzərə salsaq, deməli yoluxma sayında artım yoxdur. Testdən keçənlərin sayı çox olduqda, yoluxma sayı da təbii olaraq çox olur. Sadəcə olaraq əvvəllər sağalanların sayı daha çox idi, indi isə biraz azalıb. Karantin rejiminin yenidən tətbiq olunmasını istəmərəm, amma operativ qərargahın qərarından asılıdır. İnşallah karantin rejimi yenidən sərtləşdirilməz. Bu həm də bizdən asılı olan məsələdir. Bayram ərəfəsində rayona gedib gəlməklə məncə problem yoxdur. Onsuz da rayonlarda xəstəlik daha azdır. Bəzi rayonlarda isə ümumiyyətlə yoxdur. Hande Harmanca çıxıb getsə Azərbaycanda xəstəlik olmayacaq. Ümumiyyətlə üstü ləğv etsələr dünyada heç bir xəstəlik tapılmaz. Rus sülh məramlarının nəzarəti altında olan Dağlıq Qarabağdakı ermənilərin sıx yaşadığı ərazilərə əcnəbilərin girişinə icazə verilmir. İndi Qarabağın bu bölgələrinə daxil olmaq istəyən əcnəbilərin siyasi əvvəlcədən Rus sülh məramlarına təqdim olunmalıdır. Milli Nüftas xəbər verir ki, Ermənistanın diaspor məsələləri üzrə baş səlahiyyətli nümayəndəsi Zaris Sinanyan, RIA Novosti açıqlamasında bu məsələni Rusiya Xarici İşlər Nazirinin müavini Andrey Rudunk ilə müzakirə etdiyini bildirib. Rusiya və ya Ermənistan vətəndaşı olmayan insanlar bununla əlaqədar problemlər yaşamağa başlayırlar. Nəhəng bir diasporumuz var. Yayda Ermənistanı gəlməyə ürgəşiblər. Onlar həm də Dağlıq Qarabağı ziyarət etməyi sevirlər və bu yay bir çox insan Dağlıq Qarabağa getmək istədiyi halda hazır ki, rejim səbəbindən bunu edə bilməyəcəklər deyə Sinanyan qeyd edib. Sinanyan bildirib ki, indiki qaydaya görə Qarabağa səfərdən 7 gün əvvəl ərizə göndərmək lazımdır. Daha sonra Rusiya sülh məramlarına siyahı göndərilir və onlar kimin girişinə icazə olub olmadığına qərar verirlər. İndi pandemiyanın bitmədiyi və turizm mövsümünün başlamadığı üçün hələ ki müraciətlər azdır. Ancaq getmək istəyənlər hələ də var. Təşkilatların və ölkəyə girişi qadağan edilən insanların siyahısı var deyə Sinanyan əlavə edib. Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Onik Qasparyan vəzifə səlahiyyətlərinin icrasını davam etdirir. Yeni Sabah Nöqtəz xəbər verir ki, bu barədə Ermənistan Silahlı Qüvvələri Baş Qərargahın yaydığı açıqlamada bildirilib. Qərargahın açıqlamasında qeyd edilib ki, Onik Qasparyan 8 günlük müddət başa çatana dək xidməti vəzifəsinin icrasını davam etdirəcək. Qeyd edək ki, fevralın 25-də Ermənistanın baş naziri Nikol Paşinyan onun işdən azad olunması ilə bağlı ölkə prezidenti Armen Sarkisyana təqdimat göndərib. Ancaq Armen Sarkisyan baş nazirin təqdimatını imzalamayıb. Ermənistan konstitusiyasına görə silahlı qüvvələrin rəhbərliyini baş nazir vəzifədən azad edə bilməz. Konstitusiya məhkəməsi prezidentin müraciətinə əsasən 5 gün müddətinə qərar qəbul etməlidir. Məsələ 8 gün ərzində öz həllini tapmazsa, baş nazirin təqdimatı qüvvəyə minəcək. Martın 4-də 8 gün tamam olacaq.